Salam dəyərli izləyicilərimiz. Studiyada yeniliklərin əsas buraxılışıdır. Sizinlə mən Sevda Elayam. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 25 dəfə pozub. Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupu Xocalı soyqırımının 27-ci il dönümü ilə bağlı bəyanat yayıb. Bəyanatı Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Şamil Ayrım Türkiyə Böyük Millət Məclisində jurnalistlər qarşısında oxuyub. Bəyanatda deyilir, Xocalı şəhərində 27 il bundan əvvəl ermənilər tərəfindən Türkiyə və Azərbaycan tarixinə qara gün kimi yazılan qanlı hadisə törədilib. Keçmiş SSR-dən bölgədə qalan motatıcı alayın tam dəstəyini alan ermənilər tərəfindən Dağlıq Qarabağda yerləşən və təxminən 7000 əhalisi olan və bölgədə strateji əhəmiyyət daşıyan Xocalı şəhəri blokadaya alınıb və şəhərdə insanlıq tarixinin ən qəddar və amansız qətliamı törədilib. Hazırda saxta soyqırımı iddiası ilə Türkiyəni günahkar çıxarmağa çalışan Ermənistanın dövlət rəhbərliyinin təlimatı əsasında erməni terrorçuları silahsız mülki əhaliyə divan tutub 613 nəfər vəhşicəsinə qətlə yetiriliblər. Onlardan 106-sı qadın, 63-ü uşaq, 70-dən çoxu yaşlı insan olub. Şəhərdə bir neçə gün qətliam, talan və təcavüz davam edib. 1275 nəfər əsir götürülüb. Əsirlikdən möcüzə nəticəsində xilas olanların ifadələri dəhşətlidir. Şəhidlərin meydlərinin təhqir olunması, eləcə də başlarının dərsinin soyulması, gözlərinin çıxarılması, əzalarının kəsilməsi halları baş verib. Xocalıda törədilən soyqırımı və vəhşilik saxta böyük Ermənistan ideologiyası çərçivəsində erməni diaspor təşkilatları və şovinist dairələrinin, həmçinin onların arxasında dayanan bəzi imperialist qüvvələrin bir gəməlidir. Bu soyqırımı törətməkdə məqsəd Qarabağ bölgəsini Azərbaycan türklərindən təmizləmək olub. Xocalı faciəsi təsadüf nəticəsində baş verən cinayət deyil. Əksinə, illərdən bəri ermənilər tərəfindən Azərbaycan xalqına qarşı həyata keçirilən məqsədli və planlı soyqırımı və etnik təmizləmə siyasətinin tərkib hissəsidir. Bu amansız və hiləgər siyasət erməni diaspor və lobbiçi dairələrinin hər tərəfli dəstəyi, yardımı və təhriki ilə illərdən bəri həyata keçirilib. Bəyanatda qeyd olunur ki, hazırda Azərbaycan ərazisinin 5-də 1-i təcavüzkar Ermənistanın işğalı altındadır. 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkün Azərbaycanın müxtəlif yerlərində müvəqqəti məskunlaşıb. Beynəlxalq ictimaiyyət Xocalı soyqırımının 27-ci il dönümündə Ermənistanın işğalçı siyasətinə son qoyulmasını, ev eşiyindən didərgin salınan soydaşlarımızın öz yurtlarına qayıtmasını və günahkarların cəzalandırılmasını tələb etməlidir. Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupu Xocalı soyqırımını törədənləri bir daha şiddətlə qınayır, şəhidləri Allahdan rəhmət diləyir, bu acını yaşayan ailələrə və bütün Azərbaycan xalqına başsağlığı verir. Hayatını kaybeden Azerbaycanlı kardeşlerimize Allah'tan rahmet diliyor, kederli ailelerine ve tüm Azerbaycan halkına baş sağlığı dileklerimiz ile iletiyoruz. Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar Londonda yürüyüş keçirilib. Bir neçə saat davam edən yürüyüşdə Britaniyanın müxtəlif universitetlərindən Azerbaycanlı və xarici tələbələrlə yanaşı çoxsaylı insan iştirak edib. Yürüyüş iştirakçıları Xocalı hadisələri zamanı erməni fasilələrinin dinc sakinləri amansız işgəncələrlə qətlə yetirilmələri, faciənin günahkarlarının cəzalandırılması, ha belə bu soyqırımına beynəlxalq səviyyədə obyektiv siyasi hüquqi qiymət verilməsi barədə çağırışlar edilib. Xocalıya ədalət. Biz ədalət tələb edirik. Biz sülh istəyirik. Qarabağ bizimdir, bizim olacaq şüarları səsləndiriblər. Trafalqar meydanında başlayan yürüyüş Britaniya parlamenti binasının qarşısında mitinglə davam edib. Yoldan keçərkən aksiyanı görən və soyqırımı ilə maraqlanan müxtəlif ölkələrin təmsilçiləri həmvətənlərimizə dəstək olduqlarını bildiriblər. Aksiya Azərbaycanın dövlət himninin oxunması ilə başa çatıb. Mədəniyyət Nazirliyi Azərbaycan Rəssamlar İttifaqı ilə birlikdə Böyük Azərbaycan şair və mütəfəkkiri İmadəddin Nəsiminin yaradıcılığına həsr olunan Şairə İthaf adlı Respublika rəsm müsabiqəsini elan edib. Nazirlikdən bildirilib ki, müsabiqədə Azərbaycan Rəssamlar İttifaqının üzvləri, o cümlədən Respublikada fəaliyyət göstərən ali və orta ixtisas məktəblərinin magistr tələbələri iştirak edə bilərlər. Müsabiqəyə təqdim olunacaq əsərlərə Mədəniyyət Nazirliyi və Azərbaycan Rəssamlar İttifaqının mütəxəssislərindən və tanınan rəssamlardan ibarət komissiya tərəfindən baxılacaq. Qaliblərə heykəltaraşlıq, rəngkarlıq,
grafika, dekorativ tətbiqi sənət nominasiyaları üzrə mükafat və diplomlar təqdim olunacaq. Kitab grafikası üzrə müsabiqəyə təqdim olunan əsərlər grafikanın bütün texnikalarında yerinə yetirilə bilər. Bu nominasiya üzrə illüstrasiya əsərlərinin ölçüləri A3 və A4 formatında tərtibatsız, çərçivəsiz təqdim olunmalıdır. Əsərlər deviz və şifr ilə təhvil verilir. Bağlı zərfin içində iştirakçı rəssamın soyadı, adı, atasının adı, təvəllüdü, telefon nömrələri, əsərin adı, ölçüsü və texnikası qeyd olunmalıdır. Təhvil verilən hər bir əsərin arxa tərəfində deviz, şifr qeyd edilməlidir. Müsabiqədə birinci yeri qazananı 10 min manat, ikinci yeri 7 min manat, üçüncü yeri 5 min manat, həvəsləndirici mükafat kimi isə 8 nəfərin hər birini 1000 manat pul mükafatı gözləyir. Hazır əsərlər oktyabrın 10-undan 15-nədək Azərbaycan Dövlət Rəsm Qalereyasına təqdim olunmalıdır. Rusiya bazarının ən məşhur turizm agentlikləri şəbəkələrindən birinin nümayəndələri ölkənin turizm imkanları ilə tanış olmaq və onların Rusiya bazarında gələcək təşviq məqsədi ilə Azərbaycanda səfərdədir. Səfər Rusiyanın məşhur tur operatoru Sammet Tour Russia tərəfindən Azərbaycan Dövlət Turizm Agentliyi, Milli Aviadaşıyıcı Azərbaycan Hava Yolları, həmçinin ölkəmizin aparıcı tur operatorlarının dəstəyi ilə təşkil olunub. Proqramın birinci mərhələsi çərçivəsində Set Magazinov, Qaryaşıq Putyovuk aparıcı turizm şirkətinin baş direktoru Sergey Agafonovun başçılığı etdiyi şirkətin 40-dan çox əməkdaşından ibarət nümayəndə heyəti Bakıdadır. Qonaqlar Azərbaycanın turistik və logistik imkanlarının təqdim olunduğu konfransda iştirak edib, həmçinin ölkənin tarixi və memarlığı yerləri ilə tanış olaraq Azərbaycanın turizm potensialını yerində görmək və qiymətləndirmək imkanı əldə ediblər. Qeyd edək ki, Set Magazinov Qaryaşıq Putyovuk Rusiyanın iri turizm agentlikləri şəbəkəsidir. Ölkənin müxtəlif bölgələrində 400-dən çox ofisə malikdir. Set Magazinov Qaryaşıq Putyovuk şirkəti Rusiyanın turizm bazarında Azərbaycanı aktiv şəkildə təbliğ etməkdə maraqlı olduğunu bildirib. Ümumi proqram çərçivəsində mart və aprel aylarında bütün Rusiyanın aparıcı turizm agentliklərinin daha bir neçə qrupunun ölkəmizə səfəri planlaşdırılır. Qərbi Qaradənizin ən gözəl diyarlarından biri olan Amasra həm tarixi, həm də dini yerlər görmək istəyənlər üçün ən doğru seçimlərdən biri olar. Dənizi, şəhər mərkəzi, görməyə dəyər yerləri ilə Amasra gələn turistləri özünə heyran qoyur. Hər kəsin görməsi gərəkən yerlər Amasranın mərkəzində olduğundan bir yerdən digər yeri getmək o qədər də vaxt aparmır. Amasra qalası Bizanslılar tərəfindən inşa edilib, Osmanlı dönəmində isə təmir olunub. Bir zamanlar adı olan Boztəpədən Kəmərə adlı körpü ilə şəhərə bağlanan Sormagir qalası ilə Amasradakı Zindan qalasının birliyi də adı Amasra qalası olub. Qala içində bəzi bölgələrə yerləşdirilən Ceneva gerbləri qalaya orta dövr havası qatmaqdadır. Qala bölgə mərkəzindədir və rahatça çıxmaq olar. Amasranın ilk muzeyi 1955-ci ildə bölgənin bələdiyyə binasında fəaliyyətə başlayıb. Muzey bir mərtəbəlidir və əsərlər iki arxeoloji, iki etnografiya olmaqla iki salonda sərgilənir. Arxeoloji əsər salonlarında Roma və Bizans dönəminə aid tapıntılar, qızıl və gümüş bəzək əşyaları, heykəllər var. Etnografiya əsər salonunda isə Osmanlı dönəminə aid silahlar, şamdanlar, milli paltarlar və başqa sənət əsərləri sərgilənir. 9-cu əsrdə Bizanslılar tərəfindən Amasra qalasının içində kilsə tikilmişdi. Fatih Sultan Mehmetin buranı fəth edəndən sonra buranı məscid edir və indi bu məscid Fatih məscidi olaraq tanınır. Amasraya ilin hər fəsli gedib istirahət edə bilərsiniz. Buraya Qaradəniz iqlimi hakimdir və qışı çox soyuq keçir. Daha çox Amasraya turistlər yaz aylarında üz tuturlar. Təbiət insanla, insan da təbiətlə qarşılıqlı təsir içindədir. Amma bu qarşılıqlı təsirin beləsi daha əvvəl görülməyib. Çində mağaranın içində qurulan Zaodon kəndi görənləri heyrətə salır. İllər ərzində bu şəkildə yaşayan kənd əhalisi olduqları şəraiti normal qarşılayır. Çinin Guizhou əyalətində yerləşən Zongkong kəndinin cəmatı burada normal kənddə yaşayırmış kimi inəklərini sağır, kənd təsərrüfatı ilə məşğul olurlar. Zongkong kəndi dəniz səviyyəsindən 1800 metr yüksəklikdə yerləşir. Bu da kəndə çatmaq üçün ən azı 1 saat vaxt tələb edir. Kəndə gedən yol çətin olduğundan yaxın vaxta qədər nəqliyyat problemi var idi və 100 nəfərlik kənd cəmatı bundan əziyyət çəkirdi. Zongkong uzun müddət Çin hökumətindən dəstək görməyib. Çin hökuməti 2011-ci ildə Guizhou əyalətində yerləşən mağara kəndin olmasına etiraz edirdi. İnsanın mağara insanı olmadığını müdafiə edən hökumət kənddə yerləşən məktəbi bağladı. Kənddəki məktəb bağlandığı üçün şagirdlər ən yaxın məktəbə gedə bilmək üçün 8 il boyunca səhərlər 2 saat yol qət etməli oldular. Kəndin qocaları isə başqa yerə getmək əvəzinə kənddə qalıb
kəndə yol çəkilməsini tələb edirdilər. Mətbuatda mağara kənd haqqında yazıldıqdan sonra bura turistlərin marağı artdı və sonra bölgədə yaşayanların ən çox istədikləri həyata keçdi. Kəndə avtomobil yolu çəkildi. Oradan köçmək istəyənlərə hökumət kömək elədi. Şagirdlər üçün isə həm təhsil alıb, həm də yaşaya biləcəkləri yerlə təmin edildilər. Bugün Zonqon kəndində yerli cəmaatın çoxu hələ kənddə yaşayır və köhnə yaşamlarına davam edirlər. Bütün bu çətinliklərə baxmayaraq, kənd cəmaatı yaşamlarından tam razıdır. Bununla da yeniliklərin əsas buraxılışı ilə sizləri tanış etdik, dəyərlilər. Sağ olun, sağlıqla qalın.